Hüseyin Fedail Fermailoğlu keçirdiği ağır yol qəzasından sonra belindən travma alıb. Onun aşağı ətrafı tamamilə iflic olub. Bu vəziyyətdə ailəsini dolandıra bilmədiyini deyən Fədail bəy imkanlı şəxslərdən ona yardım etmələrini xahiş edir. Ancaq əllərim işləyir, ayaqlarım işləmir, ayaqlarım belim qırılıb yol qəzasında. Bütün xalqımızdan müalicəmə kömək istəyirəm, xahiş edirəm bütün xalqımızdan. Hamınıza müraciət edirəm. Mənə padeşk oldunuz. Pandemiya vaxtı vəziyyətim çətin idi. Dolanışığıma kömək elədiniz. Allah hamınızdan razı olsun. Bu gözəl Ramazan bayramı günü müraciət edirəm bütün xalqımıza, bütün millətimizə, hamınıza müraciət edirəm. Mənim müalicəmə kömək eləyin. Müalicəm reabilitasiya keçməliyəm. 3 aydan 7 aya reabilitasiya keçməliyəm. 1 ay reabilitasiya 3300 dollara başa gəlir. Bakı şəhərindədir reabilitasiyam. Xahiş edirəm. Kimin nə imkanı çatır? Mənə yardım edin. Dəstək əlinizi uzadın. Xahiş edirəm. 3 uşaq atası olan Fədail bəy 8 ildir əlli arabasına məhkum qaldığını bildirir. 2 oğlum, 1 qızım var. Kömək edin mənə, Azərbaycan xalqı, xahiş edirəm. Sizə yalvarıram, kömək edin. Mən vəziyyətim çox çətindir. 8 ildə əl arabasındayım. Bugün əl arabasına otura bilmirəm. Bu uzanıqlı, bütün günü otururam, qalxıram, otururam, ayaqlarım uzanıqlı. Ayaqlarım təmiz əyilibdir, quruyubdur, damarlar, dizlərim qatlanmır. Təcili reabilitasiya keçməliyəm. Heç olmaya 1 ay, 2 ay reabilitasiya keçmək lazımdır ki, təcili ayaqlarım qurumasın. Xahiş edirəm bütün Azərbaycan xalqından. Sizə qurban olum, kömək eləyin. Mən bu balalarımın xətrinə kömək eləyin.